Bəli, əziz dostlarımız, dəyərli izləyicilərimiz, hörmətli tamaşaçılarımız və mehriban və dəyərli gənclərimiz, hər birini səmimi qəlbdən salamlayıram. Verilişimizin 3-cü buraxılışında sizlərlə bərabərik. Verilişin aparıcısı mən Arzu Bayramova. Gənclər TV-nin 3-cü buraxılışında sizlərlə bərabərik, əziz dostlar. Bugünkü qonağımız kimdir? Bugünkü qonağımız, ümumiyyətlə bugünkü verilişimiz zövqünüzü oxşayacaq bir verilişdir. Bəli, biz bugün sizlər üçün çox maraqlı bir verilişlə qarşınızda olacaq. Mən qonağımızı təqdim etmək istərdim. Qonağımız kimdir? Qonağımız Şaban Məmmədovdur. Şaban Məmmədov haqqında mən deyil. İstəyirəm özü sizə məlumat versin. Çünki Şaban Məmmədov o Şabandır, hansı ki gənclərin sevimlisinə çevrilib və öz səsi ilə gənclərin və eləcə də bütün azərbaycanlıların və bütün cəmiyyətimizin zövqünü oxşayır. Buyur Şaban, ilk növbədə verilişimizə xoş gəlmişsən deyirəm və sözü sənə ötürmək istəyirəm. Təşəkkür edirəm. Mən də səni, bütün gənclərimizi, bütün cəmiyyətimizi salamlayıram. İlk öncə təşəkkür edirəm dəvətin üçün. Biz təşəkkür edirik, qəbul etdiyin üçün. İnşallah bugünkü verilişimizdə sizin suallarınıza maksimum dərəcədə cavab verəcəm və ümid edirəm ki, gənclərimiz üçün motivasiya verən bir veriliş olacaq. Mən də ümid edirəm Şaban. İlk növbədə özün haqqında ətraflı məlumat verməyini istəyərdim. Çünki gənc, yəni bizim verilişimizin əsas məqsədi hamımızın bildiyimiz kimi bir çox savadlı, istedadlı gəncləri cəmiyyətə tanıtmaqdan ibarətdir. Yəni özün həyatın haqqında qısaca məlumat verməyini istəyərdim. Kimsən, nəçisən və s. Mən Şaban Məmmədov. 14 fevral 2001-ci ildə Marneoli şəhərinin Candar kəndində anadan oldum. 7 ayımda deməli mənim qanımda sepsis tapıldı və bu bildiyim kimi qan zəhərlənməsi də deyirlər buna. 11 ayımda ilk dəfə əməliyyat oldum və təəssüflər olsun ki, həkimlərin düzgün əməliyyat aparmadığından görməyimi tamamilə itirdim, iki gözümdə də. Bugünə qədər 3 dəfə əməliyyat oldum və deməli mənim artıq yavaş-yavaş bu musiqi kariyerama da keçək. 6 yaşım var idi ki, musiqi ilə maraqlandım. Özüm üçün bir dənə baləcə, belə deyim, klavişləri olan belə piano tipli bir dənə oyuncaqda hər kəs üçün sevimli bir mahnı olan cip-cip cücələrimi çalmağa çalışırdım, ancaq alınmırdı heç nə. Çünki mənim nə musiqi təhsilim var idi, nə də ki, yəni heç musiqi ilə türklər demişən uzaqdan yaxından heç nəyim yox idi. Və mənim ailəm, əsas da ki, atam məndəki bu həvəsi gördü və elə bil ki, belə bir imtihan şəklində elədi ki, yəni əgər ki, sən bunu, bu mahnıyı axıratan çalsan, mən sənə artıq yekə elektropiyano alacağım və bu mənim üçün həqiqətən çox böyük bir motivasiyaydı. Mən öz sözümü yerinə gətirdim və atam da öz sözünü yerinə gətirdi və artıq mənə böyük elektropiyano aldı və bundan sonra artıq yavaş-yavaş başladıq. Yəni, ümumiyyətlə, ata sevgisi doğrudan da başqa bir şeydir. Yəni, sənin arxa dayağın olub atan və sənə bir cipsik cücələrimlə başladığın bu musiqi sənətində biz də sənə uğurlar arzulayırıq və bildiyimiz kimi artıq sən gənclərin sevimli səsinə çevrilmişsən. Demək olar ki, məsələn, mən oğlum ya başqa gənclər olsun, görürəm ki, sənin ifanı səbirsizliklə və çox gözəl zövqlə dinləyirik. Mən də çox gözəl zövqlə dinləyirəm. Və Şaban, cip-cip cücələrimlə başlayan bu kariyeranı hara qədər irələdə bildin? Bildiyim qədərilə YouTube-da kanalım var və həmin kanallara da artıq bir çox videoları yüklənir. Allah razı olsun ilk öncə hamınızdan, səndən və bütün gənclərdən, bütün cəmiyyətimizdən əslində kim ki, deməli, qulaq asır. Mən həmişə demişəm və həmişə də deyəcəm bunu. Xalqın sevgisi çox önəmlidir. Yəni, istər müğənni olsun, istər yazar olsun, kim olur olsun da, hər hansısa bir sferada fəaliyyət göstərən bir insan üçün xalqın sevgisi çox önəmlidir. Çünki xalqın sevgisi olmadıq sürəcə, yəni bu insan nə qədər fəaliyyətini göstərsə göstərsən, heç bir şey alınası deyil. Yəni xalqı, onu takib edən bir xalqı olmalıdır, bir cəmiyyət olmalıdır. Deməli, cip-cip cücələrimlə başlayan bu kariyera 2009-cu ildə mənim artıq birinci konsertim, deməli birinci konsertə çıxdım, yəni cəmiyyət. 8 yaşında ilk konsertim. Bəli, 2009-cu ildə idi. Onatanda bir ay ondan öncə mən Mədəniyyət Evinin musiqi fakültəsinə girdim və orada mənim səsimi yoxladılar. Dediyim kimi, elə həmin ildə konsertə çıxdım. İlk kəs xalq qarşısında olan çıxışım idi. Həm piyanoda çalırdım, həm də ki, oxuyurdum. Bundan sonra artıq 2013-cü ildə Batumi şəhərində keçirilən Qızıl İblis adlı beynəlxalq yarışmaya getdim və orada ilk kəs Grand Prix aldım. Yəni, Grand Prix festivalların ən böyük mükafatıdır, birinci yerdən də üstün bir mükafatdır. 2013-cü ildə mən bu Grand Prix alandan sonra dəvətlər aldım bir çox şəhərə və Latviyayı seçdik, Latviyanın Riga şəhərinə getdik.
Orada da 3 nominasiyada qələbə qazandım. Deməli, birinci yer, üçüncü yer, bir dəki yenə Grand Prix. 2014-cü ildə Rusiyanın Moskva şəhərinə getdim və orada əlillər üçün keçirilən festivalda Rusiyanın tanınmış müğənnisi ilə Marina Divyatova ilə mənim duetim oldu. İndiyənə qədər 7 beynəlxalq Grand Prix aldım yerli və beynəlxalq yarışmalarda. 11-dən çox birinci yer və diplomların həqiqətən də desəm sayısı yoxdur. Çünki həqiqətən çox diplomum var və otağımda elə sanki yəni aboy kimi asmışam onu duvardan. Bəs sənə atandan başqa evdə kim dəstək olur Şaban? Əlbəttə ki, qohum əqrabanın dəstəyi danılmazdı, amma yəqin ki, ananın da dəstəyini hiss edirsən. Həqiqətən, bütün ailəmin, yəni belə nətər deyim, yəni ən çox bu dəstək oldu, ən çox o dəstək oldu deyə deyənmərəm, bütün ailəm dəstək oldu. Həqiqətən, bütün konsertlərə zada gedən atamdır, anam da məndən barabar çox gedibdir konsertə və s. Amma dediyim kimi, ilk öncə mənə dəstək olan ailəmdir, bacılarımdır, qohum əqrabəmdir, anamdır, atamdır. Təşəkkür edirəm Şaban məlumat üçün və səndən bugün bir canlı ifa eşitmək istəyərdik biz gənclər olaraq, biz gənc TV verilişi olaraq və ümid edirik bizi qırmazsan və Azərbaycan dilində bir canlı ifa eşitmək istəyərsən. Mahnılarımla maraqlanan gənclərə və bütün cəmiyyətimə də demək istəyirəm ki, mənim özümə YouTube kanalım var, Şaban Mamedov yazaraq. YouTube kanalımdakı mövcud bütün mahnılara baxa bilərsiniz və YouTube bu neçə gündə, onu da qeyd etmək istəyirəm ki, mənə artıq artist adı verdi YouTube-da. Yəni rəsmi olaraq mənim mahnılarımı, oraya yüklədiyim coverləri və öz şəxsi mahnılarım da inşallah gələcəkdə olsa, onları artıq qoruma altına alıbdır, yəni lisenziya ilə qoruyur onları. Bir də ki, Apple Music, iTunes və bir neçə böyük musiqi platformalarında artıq mənim mahnılarım mövcuddur. Və mən sizdən əslində soruşmaq istəyirəm, hansı mahnı istərdiniz mənim repertuarımda? İlk növbədə Şaban, səni təbrik edirik YouTube-un artist adı verilməsi münasibəti ilə və bizim verilişimiz burdan da aydındır ki, çox yaxşı bir vaxtda təsadüf edib. Mən də bütün izləyicilərim adından və bütün kollektivimiz adından səni ürəkdən təbrik edirəm və gələcək həyatında səni uğurlar arzu edirəm. Sən özün hansı ifanı məqbul bilirsənsə, hansı ifa sənə uyğundur, sonra ifa edə bilərsən. Çünki sənin səsindən hər ifanı eşitmək bizim üçün zövq verici. Tamam. Saçın ucun hörməzlər gülü solub, dərməzlər sar gəlin. Saçın ucun hörməzlər gülü solub, dərməzlər sar gəlin. Bu sevda nə sevdadır, səni mənə verməzlər. Neylim aman aman, neylim aman aman, sar gəlin. Möhtəşəm, təşəkkür edirik Şaban. Və əminik ki, gənclər üçün çox zövq verici bir ifa olacaq və gənclər üçün heyran tamiz bir ifa olacağına əminik. Və bizə bu zövqü yaşatdığın üçün sən özlərinə təşəkkürümüzü bildiririk. Çünki sar gəlin, nəinki bütün Azərbaycanın, bütün dünyanın tanıyıb sevdiyi, bütün dünyanın sevdiyi bir mahnı, dinlədiyi bir mahnıdır və ona görə məsələ bu mahnını seçib, bu ifanı sənin səsində səsləndirdiyin üçün sən özlərinə təşəkkürümüzü bildiririk. Və sonda sənin bir şey xahiş etmək istəyirəm Şaban. Gənclərə, gələcək nəslə tövsiyələrin nələr olardı? Yəni, hansı tövsiyələri vermək istəyərdin, hansı mesajı vermək istəyərdin gənclərimizə? Gənclərə, əslində, tək gənclərə yox, bütün cəmiyyətə tövsiyəm olardı ki, yəni, ürəkdən hər hansısa bir işin dalından düşün. Yəni, bu işi də eləyim, bu işi də eləyim və sonunda əslində çox görmüşük ki, yəni, bir çox işin, məsələcə, dalıca düşürlər və axırda heç asa alınmır. Yəni, ürəkdən hansı işi istəyirsinizsə, sizin ürəyiniz hara yönəldirsə sizi, o işinə məşğul olun və mütləq və mütləq təhsil. Təhsilən önəmlisidir. Mən hal-hazırda universitetdə oxuyuram, hazırlıqsız birinci kursa getdim. İlyə Dövlət Universitetinin Elm və İncəsənət Fakültetindəyəm. Və dediyim kimi, ilk öncə istədiyim, yəni gənclərdən istədiyim şey budur ki, təhsil alın. Yəni, mütləq və mütləq təhsil alın. Ondan sonra artıq təhsil sizə özü göstərəcək, sizin ürəyiniz hara yönəlir. Əzizləyicilərimiz Şabanın bu tövsiyələr üçün özlərinə təşəkkürümüzü bildiririk və bildiyin qədər ilə və Şabanın mənə məlumat verdiyi qədər ilə Şaban sadəcə 1 və 2 dil bilmir, Şaban 5 dil bilir və həmin dilləri necə və hansı şəraitdə öyrəndiyini öyrənmək istəyirdi Şaban, çünki çox maraqlıdır.
Deməli, bildiyim dillər Azərbaycanca, Türkçə, Gürcücə, İngiliscə və Rusçadır. Çox gözəl. Rus dilini belə deyim, heç özüm də bilmirəm nə tər öyrəndim. Çünki mən yana uşaqlığımdan rus dili mənim ailəmdə çox eşitmişəm. Mənim atam da özü əskərliyi Rusiyada Tomskda bitirdi. Yəni rus dilində çox danışırlar. Yəni burdan artıq uşaqlıqdan mən belə deyim də nə tər oldusa artıq aklımda elə bil ki, peçatlandı bu rus dili. Demirəm ki, çox professional dərəcədə danışıram, ancaq yəni normal dərəcədə özümü idarə edirəm. Qaldı ki, Gürcü dilinə. Gürcü dili mən 12 il Gözdən Əlillər məktəbində oxumuşam Tiflisdə. 202 nömrəli pansiyonuydu bu. Deməli, bu nə deməkdir? Birinci günü gedirdim, beşinci günü evə gəlirdim. Yəni orada qalırdım da, birinci günün beşinci gününə qədər Tiflisdə qalırdım. Uşaqlıqda həqiqətən çox çətinlik çəkdim, çünki mən heç bir dil bilmirdim gürcücək, yəni orada Azərbaycanlı olaraq gedib gürcülərin içində, yəni mən heç nə başa düşmürdüm. Həqiqətən çox çətinlikdir və sinif yoldaşımın da, məktəb yoldaşlarımın da dediyinə görə 2 həftəyə mən gürcü dilini öyrəndim. Azərbaycan da o mənim ana dilimdir, türk dili də mənim ana dilimdir, yəni Azərbaycan dili və türk dili 95% elə bil ki, eyni dildir. Qaldı ki, ingilis dilinə, ingilis dilini biraz kuriozlar var. Elə ki, mahnılarla, ifalarla öyrənmişəm. Mahnıları da mən əslində ilk ingilis mahnımı oxuyanda heç bilmirdim nə oxuyurdum, elə melodiyasını oxuyurdum. Orada da çox kuriozlarım olubdu. İngilis dilini mən məktəbdə öyrənmirdim, yəni gün yox idi ki, atamı çağırmasınlar məktəbə ki, Şaban ingilis dilini öyrənmir, gəl bir şeylə. Sonra artıq gördüm ki, yox, musiqi kariyeramda da mənə çox lazımdır, başqa ölkələrdən olan insanlarla ünsiyyət qurmaqdan ötürü çox lazımdır və hal-hazırda Britan ingilisini və Amerikan ingilisini, yəni belə deyim də, təmiz olaraq danışıram. Çox gözəl. Yəni, balaca vaxtı, kiçik yaşlarında atasının dəcəl oğlu olan Şaban, ingilisini öyrənməyə Şaban artıq ingilis dilini hiss edərək bilir və ingilis dilində hiss edərək danışır. Bunu hardan bilirəm? Bunu Şabanın YouTube kanalında olan bir ifasından bilirəm. İngilis dilində mahnını o qədər hiss edərək oxuyur, o qədər hiss edərək səsləndirir ki, artıq hiss olunur ki, həmin mahnı Şabanın bədəninə, cisminə yeriyib və... Popülar mahnında o Secret Garden'in bir musiqisidir. Onun üzərinə yazılıbdır, axısında Rolf Walden yazıbdır. Bəli, və sən onu hiss edərək oxuyursan. Bəli, çox gözəl his verir adama. Çox sağ ol. Adama zövq verir. Şaban, təşəkkür edirik bugün verilişimizə gəldiyimiz üçün, gəldiyin üçün özlərinə təşəkkürümüzü bildiririk. Sənə öz musiqi həyatında uğurlar arzuluyuruq və əlbəttə ki, sualımız bununla bitmir. Sənə sonuncu final sualını vermək istəyirəm. Gələcək planların nələrdir Şaban? Gələcəkdə nə ilə məşğul olmaq istəyirsən? Özünü gələcəkdə haralarda görürsən? Bunun haqqında qısaca məlumat verərdim sizə. Deməli, lap yaxın olan gələcək planlardan danışaq. İnşallah bu günlərdə Star of Azərbaycana qatılmaq istəyirəm. Görək, qərar verməliyəm. Sadəcə bir məqam var ki, burdan Gürcistandan və ya başqa ölkələrdən ora mesaj getmir. Sadəcə Azərbaycandan mesaj yollamaq olur. İnşallah onun haqqında ətraflı danışarıq qərar verdikdən sonra. Və qaldı ki, mənim başqa gələcək planlarıma, mən özümün studiyamı istəyirəm həqiqətən açmaq. Ondan sonra özüm də bəlkə mahnı yazdım. Yəni, özümün mahnım yoxdur, hal-hazırda yazdığım, amma inşallah yazaram. Belə yəni, musiqi kariyeramı sadəcə irəli və irəli daşımaq istəyirəm. Yəni, gələcəkdə Şabanı bəstəkar qismində də görə bilərik. Yaxın Şaban... Mahnılar da bəstələyəcək və o mahnıları, məsələ Şabanın səsləndirdiyi deyil də, həm bəstələdiyi, həm də səsləndirdiyi mahnıları dinləmək bizim zövqümüzü oxşayacaq. Və sonda öz qonağımıza, Şabana təşəkkür etmək istəyirəm. Və əziz izləyicilərim, sizi məsələ Şaban kimi olmağa, Şabandan nümunə götürməyə, çünki Şaban nümunəvi bir şəxsdir həqiqətən də, ondan nümunə götürməyə və bütün gəncləri Şaban kimi öz ayağı üstündə durmağa, gələcək planlarını hazırlamağa və artıq gələcəkdə mən bu işləri görə bilərəm, yox da bu iş İşləri görəcəm inşallah deməyə səsləyirəm. Özünüzdə müğayyət olun, əziz dostlar. Özünüzü virustan qoruyun, sevdiklərinizi qoruyun. Gələn görüşlərə dək. Arabi tadile tahvedi madalikha.